Mədəniyyət Nazirliyi tərəfindən heykəllərin cilalanması ilə bağlı layihə həyata keçirilir. Bu prosesə mütəxəssislər cəlb olunub. İlkin mərhələdə ciddi müdaxiləyə ehtiyacı olan 30-a yaxın abidənin bərpası nəzərdə tutulur. Heykəltaraşlıq abidələri incəsənətin monumental sahəsinə aiddir və monumental abidələri qorumaq, mütəmadi onları təhlil eləmək, ekspertiza eləmək və ehtiyac olanda təmizləməkdən başqa sözsüz ki, bərpa işləri də, yəni restorasiya işləri də olmalıdır. Monumental abidələrin bərpasında bu çox zəruri bir məqamdır. Çünki bilirsiniz ki, bunların çoxu açıq havada yerləşir və açıq hava biz istədik, demədik, agresiv bir mühitdir. Bu abidələri dağıdan bir mühitdir. Heykəllərin cilalanması, yuyulub təmizlənməsi və bərpası işləri mütəxəssislərin nəzarət altında həyata keçirilir. Bu proseslərdə abidələrə heç bir ziyan vurulmur. Bərpa eləyəcəyimiz heykəllərdən 3-ü granit, qalan 17-si bürünc heykəllərdir. Bunların yalnız biz heç bir xərəl gətirilmədən onların sınmış, plint hissəsində sınmış hissələrini bərpa eləyirik, cilası pozulubsa cilalayırıq, rəngi pozulubsa rənglərini yenidən rəngləndiririk. Qeyd edək ki, heykəllərlə bağlı işin icrası Bakı Abadlıq Xidməti və Bakı Şəhər İcra Hakimiyyəti ilə birgə həyata keçirilir.